Azərbaycanda qədimdən qalma peşələrdən biri də quşbazlıq, yəni quş saxlamaqdır. Uzaqdan baxana döyüş asan görünür. Sən demə quşbazlıq asan peşə deyilmiş. Ancaq həm bölgələrimizdə, həm də Bakı şəhərində quşbazlığın mahir ustaları, müxtəlif quşları, ən çox da göyərçinləri saxlayanlar var. Göyərçinlər əsasən tropik zonalar olmaqla planetimizin hər köşəsində məskunlaşıblar. Əlbəttə ki, çox soyuq ərazilər istisna olmaqla. Göyərçinlərin heyrətamiz görmə qabiliyyəti var. Onların gözlərini nə günəş şüası, nə də şimşək işığı qamaşdıra bilməz. Hətta bu cür şəraitdə yerdə daşlar arasında düşüb qalmış xırda buğda dənəsini görə bilirlər. Günəş şüaları bir yana, hətta lazer şüaları ilə də göyərçinin görmə qabiliyyətini sarsılmaq mümkün deyil. Bu xüsusiyyəti onların gözünə xüsusi birləşdirici toxumalar verir. Çox qəribədir ki, insanlara nisbətdə saniyədə daha çox kadr qəbul etməyə malikdirlər. Müqayisə üçün qeyd edək ki, İnsan gözü saniyədə 24 kadr, göyərçinlər isə 75 kadr qəbul edir. Bunu da nəzərə çatdırım ki, hal-hazırda dünyada 300-dən çox göyərçin növü mövcuddur. Göyərçinlər kifayət qədər qədimdən insanlar tərəfindən əhəlləşdirməyə başlanıb. İnsanlar onlardan fotosalyon kimi istifadə ediblər. 11-ci və 12-ci əsrdə dinc atlar qədər qiymətli olurlar. O zamanlar post xidmətləri və telefonların olmadığı dövrlərdə göyərçilərin bu xidməti əvəz olunmaz idi. Onlar qədim zamanlarda sülh quşları hesab edildilər. Bu heyrətamiz quşlara planetimizin 30-dan çox ölkəsində heykəllər qoyulub. Göyərçilər sirli və müəmmalı quşlardır. Tarix boyu onların sirlərini açmaq insanlar üçün maraqlı olur. Əvvəl bir yuvada saxlanılan bu quş daha sonra digər bir yerə aparılır. Yeni yuvada bir müddət yaşayan göyərçinin bir başqa quşla sütləşməsinə icazə verilmədiyindən yeni yuvadan azad edilən göyərçinin dərhal əvvəlki yuvasına geri dönür. Bu isə məlumatın bir yerdən digər yerə çatdırılmasına şərait yaradır. Son təqiqatlarda post göyərçilərin istiqamətini müəyyən etmək üçün yerin maqnit sahəsindən istifadə etdiyinə dair nəzəriyyəni dəstəkləyir. Məşhur Reuters xəbər agentliyinin banisi Paul Reuter xəbərləri və birja qiymətlərini paylamaq üçün 1850-ci ildə Belçikanın Brüssel şəhəri ilə Almaniyanın Axın şəhəri arasında 45 göyərçinə istifadə edib. Post göyərçinləri uzaq məsafələri qət edə bilirlər. Ən uzaq məsafəyə uçan göyərçinin rekordu 1689 mildir, yəni təxminən 2719 km. Hələ 1150-ci ildə Bağdatda məktub yollamaq üçün göyərçinlərdən istifadə edilib. Videonu izlədinizsə, videonu bəyənib kanala abunə olmağı unutmayın. Siz baxıb bildiniz, paylaşın ki, dostlarınızla bilsin.